Praktik Python kursumuza daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu gün mövzumuz yenə maraqlıdır və get-gedə mövzularımız daha maraqlı olur, çünki bu gün artıq biz müəyyən işləri görməyi öyrənəcəyik Python-da. Gəlin görək bu gün nə öyrənərik. PyCharm-ı açaq və planımızla tanış olaq. Bu gün planımız stringlərdir, yəni sətirlər, yəni əsas mövzumuz sətirlərdir. Sətirlər mövzusu çərçivəsində bir sətirli sətirlər, yəni single line string dediyimiz ingilis dilində ondan tanış oluruq. Ondan sonra çox sətirli sətirlər, yəni multi-line stringlər ilə tanış oluruq. Ondan sonra iterasiya nədir, bunu öyrənirik. Çünki sətirlər üzərində biz bir çox iterasiya əməliyyatları apara biləcək. Ondan sonra da ki slicing, yəni dilimləmə əməliyyatı ilə tanış olacağıq. İlkincə gəlin, yəni həm şey etdiyimiz kimi resurs bölməyimizə, burdakı planımızı kopyalayaq və ondan sonra başlayaq öyrənməyə. İlkincə STR nədir? Stringlər. Məsələn mən yazsam ki, hərf hərf belə deyək də bərabərdir bərabərdir bir dənə böyük a hərfi və düşsəm burda aşağıda desəm ki print deməli type type hərf. Yəni hərfin tipini mənə çap elə. Və burada görə bilərsiniz ki run class str. Deməli bu bir sətir tipli dəyişəndir. Məsəl üçün yazsam ki söz bərabərdir. Yenə dırnaq qoysam, yazsam salam. Mən yenə də düşsəm bura, yenə yazsam ki print deməli type iterable söz sözün də tipinə baxsam görərsiz ki, yenə də burada da str-dır. Ağar yazsam ki, məsəl üçün cümlə, e, cümlə yazaq. Deməli cümlə bərabərdir. Yazaq ki, məsəl üçün salam dostlar. Salam dostlar. Belə bir şey yazsaq, nidamız da qoysaq və yenə də burada biz yazsaq ki, print. Deməli type cümlə ə cümlə. Cümlənin də tipinə baxsaq və baxa bilərik ki, hamsi nədir? Stringlərdir. İndi yazaq burda mətn, mətn. Mətn bərabərdir 3 dırnaq burada qoyaq, düşəy aşağı. Yazaq ki, salam Nida, bu gün belə yazaq da necəsəniz. Belə. Bu şəkildə. Və ümid edək ki edək ki yaxsısınəs əzbəstəf ola bilər. Vacib deyil. Yəni bu şəkildə də yaza bilərik. İndi burada da əgər mən yenə də düşsəm bura aşağıda. Yəstam ki print, deməli type type e, nəyin tipini yazaq? print type mətn. Mətnin də tipinə baxsam və görə bilərəm ki, bunların hamısının tipləri nədir? str-dir. Deməli, sətirlər bir hərfdən ibarət ola bilər, bir sözdən ibarət ola bilər, cümlə ola bilərlər və ya bir neçə cümlədən ibarət böyük bir sətir ola bilər. Burada yuxarıdakı üç eynidir. Bunları biz ingilis dilində adlandırırıq single line string, yəni bir sətirli sətirlər. Azərbaycan dilinə belə tərcümə olunur. Amma bu aşağıdakını isə multi line string deyirik, yəni bunun bir neçə sətri var ona görə. Mahiyyət etibarilə gördünüz ki, hamısının e, deməli data tipi olur str, yəni string. İndi biz nə edə bilərik? Bunları burdan kopyalaya bilərik resurs bölməmizdə bir sətirlinin aşağı hissəsinə bunları yerləşdirə bilərik və çox sətirlinin aşağı hissəsinə isə yerləşdirə bilərik, baxın bunu. Bax bu şəkildə də bunu çox sətirlinin aşağı hissəsinə yerləşdirdik. İndi gəlin iterasiya ha danışaq iterasiya nədir? Ümumi iterasiyanı gəlin belə nəzərdən keçəcəyik. Iterasiya hər hansı bir obyektdən hər bir e, iç obyektlərinə müraciət etmək deməkdir. Məsəl üçün yazaq ki, tutaq ki biz söz var və sözümüz bərabərdir, biraz uzun söz olsun. Məsəl üçün ə nə yazaq sözümüzə. 1000 ya yaxşı 1000-ə qədər yazmayaq, o uzun deyil, o qədər də. Məsəl üçün bir söz olaraq yazaq ki, məsəl üçün Qarabağ yazaq ki, Qarabağ. Belə. Qarabağ yazdıq. İndi fikir verim. Əgər mən bunu edə bilərəmsə, for i in qarabağs and yəni, qarabağ artıq sözdür bizim üçün bu şəkildə. for i in qarabağ, deməli print nina, i yəni I hərflərini burada çap edirəm. Əgər mən bu rəməyə vura bilirəmsə, bu şəkildə q a r a b a g-ının hər bir hərfinə ayrı-ayrı çap edirəmsə, deməli bu obyekt iterasiyanı dəstəkləyir. Yəni iterasiya nədir? Onun hər bir hərfinə ayrı-ayrılıq müraciət etmək deməkdir. Əgər mən burada hər bir hərfə müraciət edə bilirəmsə, məsələn, onları çap edə bilirəmsə, deməli bu obyekt üzərində iterasiya əməliyyatı aparmaq mümkündür. Və biz buna iterasiya deyirik. Yəni iterasiya ə, qısa şəkildə yazaq ki, burada məsələn yuxarıdan qeyd eləyə onu özünüz üçün. Deməli, iterasiya nədir? İterasiya. İterasiya o deməkdir ki, obyektin, obyektin e, daxili elementlərinə tək-tək deməli müraciət. Müraciət edə bilmək. Deməli, bilmək. Bu nə üçün lazımdır? Eee, bu nə üçün lazımdır? Çox şey üçün lazımdır. Çünki, məsəl üçün siz Bundan um, ataq bu tərəfə davam edəyirik. İterasiyanın nə olduğunu burada qeyd elədik. Məsəl üçün siz əgər hər hansı bir obyektin e, sait və ya samit olmadığını, olub olmadığını və ya rəqəm olub olmadığını, hərf olub olmadığını yoxlamaq istəyirsinizsə, yəni məqsədiniz budursa, həmin obyekt iterasiyanı müttəliq şəkildə dəstəkləməlidir. Yəni iterasiyanı dəstəkləyən obyektlər üzərində for dövrləri qura bilirsiz. Yəni onun hər bir obyektinə müraciət edə bilirsiz ki, sətirlərdə bu mümkündür. Amma iterasiyanı dəstəkləməyən obyektlərdə siz bunu edə bilmirsiniz. Məsəl üçün biz də bu gün öyrəndik ki, sətirlər iterasiyanı dəstəkləyirlər. Yaxşı, bəs iterasiyadan başqa sətirlərlə nə etmək olar? Sətirlərin içərisindəki hər bir elementin özünün nömrəsi var. Məsəl üçün gəlin bir e, söz götürək, məsəl üçün salam sözü. Gəlin yazaq s a l a m. Baxın bu salam sözünün hər bir obyektini bir-birindən ayıraq və bu obyektlərin hər birinin sıra nömrəsi olsun. Bunun önünə sıra nömrəsi olsun 0, bunun sıra nömrəsi olsun 1, bununki 2, bununki 3 və bununki də 4. Deməli salam sözündə gördüyünüz kimi obyektlərin hər birinin özünün sıra nömrəsi ola bilər. Əgər biz bunu bu şəkildə yazsaq və salam sözünü götürüb köçürsək bunun içərisinə və beləcə yazsaq bu şəkildə indi görək biz nələr eləyə bilərik. Məsələn bizim sözü sözümüz belə deyək də söz bərabər olsun elə bizim bu bayaqki salam sözünə. Salam. İndi salam sözünə əgər biz bura qəbul etdirdiksə biz təbii ki print söz desək, ay da məsələcə söz özü bütünlükdə çapı çıxacaq. Baxın run və söz a. Bir sorun var. Hə, printi indentationla vermişəm ona görə middəndə ran eləyək. Hə, Daha bu şəkildə salam sözü çapıxır. Am mən göründüyünü deyirəm. Mən söz yazıram, sözdən sonra böyük mötərizə qoyub 0 yazıram. Yəni sözün 0-cı pozisiyada duran e, hərfinə. Bu nədir? E hərfidir. Gəlin bunu ran eləyək baxın gördüzmü s çıxdı və eyni şəkildə mən bu stringin bütün pozisiya elementlərinin hamısını bu şəkildə nəyə bilərəm çap edə bilərəm. Yəni bura 0 düzəgər mən gələrəm bura yazaram 1, bura yazaram 2, bura da yazaram 3 və bu şəkildə 0 1 2 3 hansını görürsünüzmü c a l a və bir dənəsində çap eləsəcə görüşdü aşağı və beləliklə 4-cüünü də çap etdikdən sonra 4 yazaq 4-cücünü də çap eləndən sonra mən bütün hərflərini çap eləyə bilirəm. Yəni görürsüzümü? Yəni hər bir hərfininə sətirin müraciət etmək mümkündür. Və bu da azmış kimi, bu da azmış kimi biz hətta nə edə bilərik? Biz hətta belə bir şey eləyə bilərik. Print deyə bilərik. Burada bir qayda var. Bunu əvvəlcə öyrənək. Ondan sonra bu printi çap eləyərik. Biraz yuxarı gələk. Burdan yazaq qaydamızı. Deməli qaydamız belə adlanır. Deməli start start 2. stop 2. step. Bu nə deməkdir? Step verilmiş olmuşam sistemə yazıram. Step bu şəkildə yazırıq. Və bu nə deməkdir? Deyir ki, printin içərisində böyük mötərizəni atsanız və orada başlanğıc yeri, məsələn, 0-ı yazsanız və 2.nizi qoysanız. Ondan sonra e, Stop, yani harda bitirəcəksiniz, onu yazsanız. Məsəl üçün 3 üç yazsanız və yenə 2 nöqtə qoysanız və e, nə qədər addım, yani 1-1 mi, 2 kimi bunu qoysanız, bir şəkildə, məsəl üçün mən belə yazdım və bunu run etsəniz, burada bir sorum var. A, üzr istəyirəm, mən bunları start, stop, step-i belə yazmalıyam. Əslində bunun səhv olması yaxşı oldu, çünki bunu çox qarışdırırıq və ümid eləyirəm ki, artıq siz qarıştırmayacaqsınız. Deməli run və bu şəkildə gördünüz kimi 0 1 2 və bu şəkildə yenə də çap elədik. Amma yenə də bir sual var. Eee deməli start, stop, step bizə gələn bir dənə geri qaytmaq istəyirəm. Niyə belə bir şey əldə olunur? Bir dənə bunu tezən run eləyək görək. Eee deməli print, printdə problem çıxır. Start dedik, stop dedik, step stop hamsın dedik. Bəs yaxşı, bu niyə bizim üçün problem yaradır? Bir cəliyə düşünək. 0-cı pozisiya, 3-cü pozisiya, 1-ci pozisiya. A, obyektin özünü girməmişəm. Bir cəliyə. Hansı obyekt üçün girdiyim? Yazmamışam. Ona görə bu yazıcı nə eləsin? Söz obyekti üçün girirəm axı bütün bunları. Baxın indi çalışacaq və gözəl. Sağ yazdı. Deməli siz birinci obyektin özünü yazmalısınız. Mən obyekti unutmuşdum, ona görə də belə bir çətinliklə üzləşdik. Əbu şəkildə yazdık sağ. İndi burada əgər mən bunları artırsam təbii ki, yəni daha doğrusu bunu artırmıram. Yəni bu rəqəmləri dəyişirsəm, yəni s hərfinin götürməməyini istəyirəmsə ilkin element 1 olacaq. 1 təbii ki a hərfidir. Ondan sonra son elementi olaraq Məsəl üçün bura -1 yazsam, yəni gedib axıra qədər çap eləyəc. Bunu və hətta bunu qoymaya da bilərsiz. Yəni bu bunu da dəstəkləyir. Yəni qoymadığınız zaman başa düşür ki, mən sona qədər getməliyəm. Bunu başa düşür və addımları da ki, bir-birdir. Məsəl üçün gəlin biz bunu çap eləyək. Gördüyünüz kimi alam yazdı. Yəni sını görmədi. Və hətta bunu da silə bilərəm. Hansı yoxdusa onu başdan götürür. Fikir verin. Salam, yəni hamsını çap eləyir. Əgər mən burada addımların sayını 1 yox, 2 versəm, bu zaman bir hərfi vurur, bir hərfin də üstündən keçir. Sılmalı. Gördünüzmü? Yəni bu şəkildə bunları öyrənmək olur. Əgər yəni, heç biri yoxdsa təbii ki, öz bildiyi kimi salam sözünü bir dəfəni çap edəcək. Yəni burada start, stop, step qaydasına əməl eləyin və iki nöqtə iləndi. Yəni düz bilirik, iki nöqtə ilə ayrılırlar start, stop və step bir-birindən. Bu şəkildə biz bunları da öyrənmiş olduq. Yəni slicing-i də öyrəndik. Slicing-in ardından hər bir obyektə müraciət etməyi də öyrəndik. Bunları da kontrol edək və gələcək resurs papqamızın daxilində iterasiyanın həmin altından bura bir yerə yerləşdirək. Ondan sonra bizi nə gözləyir? Dilim, a, sorry. Əslində bu dilimləmənin ə, materiallardır. Deməli dilimləmə tam olaraq bax bu demək idi. Yəni biz bu şəkildə stringləri dilimləyə bir bilərik. Bir də biz nə edə bilərik? Bir də biz stringimizin uzunluğunu tapa bilərik. Bu da çox vacib bir məsələdir. Gəlin yəni, onu da ilə. Ondan sonra da Dərsimizi bitirəy. Məsələn bu şəkildə mənim bir stringim var, salam sözü. Mən desəm ki print len, yəni len len söz deməyidi və uzunluq deməkdir. Söz yazsam bura və sözün uzunluğunu tapmaq istəsəm run deyirik və Bu şəkildə 5 çıxır, yəni bu sözün uzunluğu rəqəmdə 5-dir. Və bundan istifadə edərək bir çox belə deyək də if dövrləri, if şərtləri və başqa while dövrləri qura bilərsiniz, yəni bundan istifadə edə bilərsiniz. Burada da gəlin onu da belə bir əlavə olaraq aparaq resurslarımızın içinə və ən aşağıya bura yerləşdirək yazaq ki, sətirin uzunluğunun tapılması. Yazaq ki, deməli, sətirin uzunluğunun tapılması. Bu şekilde Azerbaycan hərfləri tapılması böyle. Sətirin uzunluğunu tapılması bu şəkildə. Len-dən istifadə edib sətirinizdə neçə element olduğunu tapa bilərsiniz. Birinci video üçün ə, plan üzrə nəzərdən keçirməli olduğumuzdan daha artıqna vaxtdıq. İkinci videoda isə biz STR metodlarından danışacağıq və bu STR metodları ə, çərçivəsində bir çox STR metoduna nəzərdən keçəcəyik və onlardan istifadə etdiyiniz zaman stringlərlə bağlı ə, imkanlarınız artacaq və daha çox şey eləyə biləcəksiniz. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Videomuzu bəyənməyi və şərh yazmağı yaddan çıxarmayın. Həmçinin burada videoda unutduğumuz ya da ki, nəzərdən keçirmədiyimiz nələr olduysa, bunları da bizə şərh bölməsində bildirin və onları növbəti videomuza əlavə eləyək deyirəm. Və bu günlük bu qədər. Növbəti videolarda görüşənə qədər demədən öncə, öncə bir şey daha istəyirəm qeyd edeyim biraz belə ə, anormal alındı videomuz. Amma olsun, yani bunu mütləq deməli lazımdır. Xüsusilə də dilimləmədədir bu. Dilimləməyə əlavə eləyərik bunu. Bu dediyim nədir? İlk öncə bir şey yadda saxlayın ki, bu dilimləmədə mənfi indeks qəbul olunur. Yəni mənfi indekslə deməkdir. Məsəl üçün biz yazsaq ki, print, yenə yəni də bu sözü bura qeyd eləsək və böyük mötərizəmizə atsək Bu zaman start yerinə -1 qoysaq, baxın bu çox vacib bir şeydir. 2 nöqtəmizi qoysaq, stop yerinə -1-dən bu tərəfə doğru gəlirsə, təbii ki 0-ı qoysaq və bu şəkildə də addım olaraq da 1-i təyin etsək. İndi burada fikir verin, ram vurduğum zaman fikir verin, heç bir əməliyyat icra olunmur. Bu, niyə belə olur? Çünki siz, e, belə deyək də, -1-dən gəldiyiniz üçün, -1-dən gəldiyiniz üçün təbii olaraq da mənfi e, bir sözün son e, hərfi olduğu üçün ondan o yana gedə bilmirsiniz. Əgər biz bunu bu şəkildə yazsaq, bir də ran vursaq, bu zaman görürsüzümü? Yəni mala deyə gəlir. Yəni burada 0 qoymasaydıq əgər, sizə fikir verim, burada nə olur? Salam sözü də normalda düzdür, düzdümü? Salam. Yəni s hərfi va burada olmalı idi. Yəni burada bir s olmalı idi. Bu anın önündə, amma bu nəyin edir? Bunun bu şəkildə çap edir. Bu da nəyə irəli gəlir? Startı -1-dir. Yəni m-ni götürür qabağa qoyur. Stopu da 0-dır. Yəni gəlib 0-da dayanır. Əgər mən bunun stopunu verməsəm, stopu olmadığı üçün tam bu tərəfə doğru gələcək. Gördünüzmü? Malas. Yəni siz bundan istifadə eləyərək, yəni -1 -1 şərhətin ödiyərək istənilən sözü tərsində çap edə bilərsiniz. Məsəl üçün bununla da bağlı bir rəmli kod da yığmaq olar. Belə bir kod yığa bilərsiniz ki, məsəl üçün bunların hamısını silək belə. Mən buradan yazaq ki, yazaq input, integer input yox, sadə input. Aha, input so din input-unçasını yazaq ki, tərsinə çevirmək istədiyiniz tərsinə çeviriləcək çeviriləcək sözü daxil edin. Sözü daxil edin. Tərsən çevriləcək sözü daxil edin və burdan da yazacaqsınız ki, tərsən çevriləcək sözünün səsi olacaq. Burdan da print söz -1 vəsait. İndi burada run vurduq, bunu bir də nə deyir ki, tərsən çevriləcək sözünüzü daxil edin. Məsəl üçün gəlin bir sözü tərsə çevirək. Məsəl üçün salamı çevirdik. Bir dənə də yazaq ki ə e, nəcsiniz. Belə bir şey və bunu enter vurduğum zaman necəsiniz sözünü tərsinə çevirir. Və bu şəkildə siz müxtəlif sözlərin tərsinə verən proqram hazırlaya bilərsiniz. Məsəl üçün almadır olur amla. Məsələn, belə bir maraqlı iş görə bilərsiniz. Yəni ki, start, stop, step məsələlərinə beləcə fikir versəniz, belə maraqlı bir kodda yaza bilərsiniz. Bunu da yətirək qoyaq riyaziyəçımızın içərisinə len əsətrin uzunluğunun tapılması və bundan sonra da bir təm praktik kod yənsək burda deməli praktik bir iş. Bu praktik bir işimiz də olsun bizim bax bu kodlarımız. Dərsinə çevirmək istədiyiniz zədur. Və bir də burada bir şey də yoxlaya bilərik. Bir şey də eləyək biz dərsimizi bitirmədən öncə. Deməli gəlirik bura yuxarıda bizim iterasiya olan bölməmiz var idi. Baxın, sətrin uzunluğu len neytrasiyə gətmirəm. Deyə bəli, iterasiya. Baxın burada iterasiyada başqa bir şeylər də eləməyolar. Control C. Baxın buradan gələk yenə playgrounda və bunu bura daxil edək. For in söz. Baxın mən burada sözün içərisindəki hər bir hərfi yoxlaya da bilərəm. İndi yəni, bunları biz sizlə də keçəcəyik. Deyirik ki, if misal üçün bir dənə belə dırnaq qoyaq və dırnağın içərisinə yazaq ki, A hərfi, deməli in A hərfiə gələr İn e, ya da belə eləmiyək. E, deməli if deməli i bərabərdir a hərfinə, əgər i a hərfinə bərabərsə, bu zaman digər ikc print. E, deməli məsəl üçün ən sadə halda deyəcək tapıldı. Tapıldı. Bu şəkildə. Bu kod nə edir? Qaraqax sözünə götürür və sözün hər bir elementini A hərfi ilə müqayisə edir. Əgər o sözün həmin hərfi A hərfi idisə, bu zaman tapıldı yazır. Ram vurax səfsiz şəkildə tapıldı, tapıldı, tapıldı. 3 dənə deməli A hərfi ola bilər. Və siz gələcəkdə e, siyahıları falan öyrəndikdən sonra burada tapdığınız hərflərin hər hansı bir siyahıya da toplaya bilərsiniz. Məsəl üçün belə bir şey deyirəm evlar. E, i̇ndi bunu artıq bilirsiz. Deməli count, count, yəni hesab bərabərdir 0. İlkincə hesabın sıfırı 1 olsun. Deməli if a bu zəhin daxilindədəsə, yəni 10 daxilindədəsə, deməli yaza bilərsiz ki count plus bərabərdir 1. Yəni bu nə deməkdir? Countun qiymətini bir vahid artır. Və sonda da burada yox, proqramın ən sonunda e, belə deyək də proqramın ən sonunda burada yaza bilərik ki print print e, mötərizələrimiz açdıq yazaq ki sizin sözdə sizin sözdə ə e, mötərizə aç bağlayırıq. q sayı da nə var? Ə e, deməli belə yazaq. Burada üşə iki dırnaqdan istifadə eləyək. A hərfi var. nöqtə. Buradan da e, deməli bu dırnağımızı bağlayaq və yazaq deməli nöqtə format və başlayaq yazaq ki, burada da count bir deyək account bu yazmışam və belə. İndi bu mənim üçün nə edir? Hətta burada da belə bir şey edə bilərik. E, Məsəl üçün Qarabağ silə bilərik, yaza bilərik ki, input e, sözü daxil edin. Sözü daxil edin. Belə bir şey. Və indi gəlin bura baxaq, run eləyək. Deyir ki, sözünüzü daxil edin. Sözümü daxil edirəm. Məsələn salam. Salam. Və deyir ki, sizin sözdə 2 sayda A hərfi var ya da iki saydanı burdan çıxarsanız əgər belə boşluq qoysanız, 2a hərfi də var deyə bilər. Məsəl üçün yazaq ki, Azərbaycan. Sizin sözdə 3a hərfi var. Və salam, yəni hər hansı bir hərfləri saya bilər. Və istəsəniz burdan təbii ki, bir neçə hərfləri də saydıra bilərsiniz. Bunun üçün də sadəcə baxın. Məsəl üçün count a, yəni bu a hərflərini saysın. Belə deyək də count a, e, deməli count burdan yazdığı a bu count adı ansayır. Burdan eyni şəkildə məsələn siz yaza bilərsiniz ki, count məsəl üçün b, bu da b hərflərinin saysın. Bu da bərabər deyil üçün qiyməti 0 və siz təbii ki burdan control c, burdan aşağıya düşüb control v eliyərək, deməli bunu sadəcə b eliyib və bunu da b eliyib, siz bunu da saydıra bilərsiniz. Sizin sözdə bu qədər a hərfi, vergül, deməli bu qədər isə, məsəl üçün, eee, belə deyək də, isə B bir dəqiqə buradan yazaq. B e, hərfi var dedik, count A və ikincini də yerləşdirək vergül, count B. A, yəni artıqdı. B oldu. İndi gəlin bu kodu çalışdıraq görək bu kod bizim üçün nələr bacarır. Run dedik, deyək ki, sözü daxil edək. Məsələn, alıb-eyli bir söz daxil edəyik, yəni albalı, məsəl üçün al balı yazdık. Sizin sözdə 2 hərfi, 1 b, 1 isə 1 isə bura j e, uyğun gəlmədisə, onu çıxaraq, yəni sözün mənasını öldürür. Run dedik. Dedi ki, e, sözü daxil edim. Məsəl üçün yenə yazdaq almalı məsəl üçün. Sizin sözdə 1 a hərfi v və 0 b hərfi var. Ə şimdi burada başqa bir məsələ ortaya çıxır. Mənim sözümdə 2 dənə a hərfi var, amma bu məna a hərfinin birini sayır. Niyə belə elədiyini biz bu dərsdə yox, növbəti dərsdə öyrənəcəyik. Çünki bu burada kiçik hərfi böyük hərfi bir-birindən ayırır. Yəni bunu yaddınızda saxlayın ki Deməli, böyük hərfləng kiçik hərif eyni e, məna daşımır. Ona görə də biz artıq string metodlarını bilməliyik və bu string metodları sayəsində hər hansı bir e, hərfimizi kiçikdən böyüyə və böyükdən kiçiyə dəyişdirə bilməliyik. Və təbii ki, bütün bunlar hamısı növbətdərsimizin mövzusudur. Bu kod isə bizə bu günlük hələlik kiçik hərflərlə yazılanları daxil eləyə bilər. Məsələn, əgər albalını bu şəkildə yazsam, mənim üçün tapacaq. 2 A hərfi və 1 B hərfi var deyəcək. Beləliklə ə bu gün çox şey öyrəndik bunu da götürək resslsun çərsinə yerləşdirək deməli burdan iterasiyanın altından burada yazaq bir dənə də praktik nümunə bu şəkildə deməli praktik nü, nümunə deməkə yazmadık nümunə və bunu da yapıştırdıq bura bu da bizim başqa bir praktik nümunəmiz oldu belə bu günlük bu qədər diqqətiniz üçün təşəkkür eləyirəm videomuzu bəyənin Mütləq şəkildə bayaq da qeyd etdim. Dostlarla paylaşın. <laughs> və sairə imadiyatları da icra eləyin ki biz də burada motivasiya alaq. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.